Respublika ərazisində taxıl biçini davam edir. Bu il Azərbaycan ərazisində 1 milyon 900 min hektardan çox sahədə taxıl əkini aparılıb. Bunlardan 677 min 793 hektarı buğda, 331 min hektardan çoxusa arpa sahəsidir. Rayonlar üzrə göstəricilər fərqlidir. Ən yüksək məhsuldarlıq Bərdə rayonunda 44,3 sentiner qeydə alınıb. Ümumilikdə isə 34 rayonda artıq taxıl biçini tam başa çatıb. İyul ayının 8-nə olan operativ məlumata görə ölkə üzrə taxıl sahələrinin 88,3%-ində biçim başa çatıb. Yəni, ümumilikdə təxminən 900 min hektara yaxın ərazi biçilibdir. Nəzərə alsaq ki, artıq ölkə üzrə bu il 1 milyon hektardan bir qədər artıq sahədə taxıl əkilmişdir. 88,3%-in biçilməsi onu göstərir ki, artıq belə deyək, taxıl biçini yekunlaşmaq üzrədir. Təxminən iyul ayının 20-sindən də biçim prosesini 97% başa çatdırmağı nəzərdə tuturuq. Bundan sonra təxminən 30 min hektar ərazi qalır ki, bunlar da dağlıq ərazilərdəki taxıl sahələridir. Bizim hesablamamıza görə hava şəraitinə uyğun olarsa, avqust ayının 15-nə biçin 100% başa çatacaq.